İnsanlar milyonlar qazandırır ondan. Dünyada kriptovalyutaya yatırım edənlər və bu yolla milyonçu olanlar az deyil. Bəzi ölkələrdə kriptovalyutanı nağdlaşdırmaq olur. Salvadorda isə Bitcoin rəsmi ödəniş vasitəsi kimi qəbul edilir. Mağazağa gedərək Bitcoinlə alış-veriş etməyə olar. Bəs Azərbaycanda necə? Vətəndaşlarımız bu sahəyə maraq göstərirmi? Məlumatım var belə. Kriptovalyut haqqında onlayn pullar mən 150 dollar məbləğində yatırım etmişəm. Oradan valyuta almışam. Hansı valyutandır? E, Vicoin. Vicoin adlı e, valyutadır. E, Əhalisə 50 min coins almışam. 15 ay sonra tam ə, pulu çəkə bilərsən. Gələcəyi harda? Ortalama 40 min, 50 min dollar düşlürəm. Yəni o qalxa da bilər. Əgər həqiqətən də bu işin içini tam dərqiylə bilmirsə, yəni məncə giriş məsələlər daha məsləhətdir. Tanışlarım o istifadə edir ondan amma udmaq qalıb pul qazanmaq para ile bağlı Türkiye'den gelen konakların da fikrini öğrendik. Herkes gibi ben de para kaybettim. Çok büyük yatırımlar yapmadım ama yani şey Bitcoin düşüşüyle birlikte baya bir para kaybettim. 10 bin dolar civarı. Bence kimse bu olaya girmesin. Benim kanaatimce bundan para kazanan yoktur. Kazandığını düşünüp sonunda herkes batar. Bence bunun tamamen bir soygun olduğunu düşünüyorum. Bitcoin'i yaklaşık 3 yıl önce satın aldım arkadaşımın tavsiyesiyle. Kendinin önerdiği altcoin'leri satın aldım. Onun tavsiyesiyle 5-6 coin'den özellikle 8-9 kat kar elde ettim. Sonra yine bir duyum aldık düşeceğine dair. Çok zamanında çıktım. Yani nasıl anlatayım? Yaklaşık sizin para biriminizle. 200 manat girip 2000 manat aldım. Sonra da karımı alıp çıktım. Sonra da zaten bitcoin çok ciddi şekilde düşüş yaşadı. Maliyyə üzrə ekspert Elnur Quliyev hesab edir ki, Azərbaycanda kriptovalyuta investisiyaya yatranlar azdır. Bunun əsas səbəbi yeni maliyyə texnologiyaları ilə bağlı məlumatlılığın kifayət qədər olmamasıdır. Azərbaycanda hazırda kriptovalyutalara hüquqi status verilməyib deyə kripto investorlar ən aşağı 18% xərclə investisiyalarla qarşılaşır, investisiya xərcləri ilə qarşılaşırlar ki, bu da investisiyaları onlara maraqsız edir. Ümumiyyətlə kiçik kapitalla maksimum gəlir əldə etmək üçün ə qiyməti 1 dollardan ucuz və bazar kapitalizasiyası 500 milyon dollardan az olan rəqəmsal aktivlərə hazırda böyük bir tələbatı var. Çünki insanlar hazırda məsələn Bitcoin və Ethereum kimi daha bahalı kriptovalyutalarda deyil, daha az qiymətli olan və gələcək perspektivi daha çox olan kriptovalyutalara investisiya etməyə üstünlük tuturlar. Ümumiyyətlə mən özüm hesab elirəm ki, Aliqo, Send, Ada, Polkadot və bəzi südlü intellekt layihələri ilə bağlı kriptovalyutalar hazırda daha çox üstünlük təklif edirlər. Kriptovalyutolar yatırım edərkən iki nöqbədə siz fikirləşməlisiniz ki, ən azı il yarım müddət keçməlidir ki, sizin kripto investisiyanız gələr gətirə bilsin. Elnur Guliyev bildirib ki, kriptovalyutanın nağdlaşdırılmasının ən asan yolu kriptovalyuta birjası və ya elektron cüzdanda olan rəqəmsal aktivləri mübadilə servislərinə göndərmək, orada həmin aktivləri dollara konvertasiya etmək, master və visa kartlarına transfer etmək idi. Elə ölkələr var ki, məsələn, Almaniya, Gürcüstan, Ukrayna kimi ölkələrdə də ə, xüsusilə bunun üçün kripto bankomatlar mövcuddur. Siz gedib elektron cüzdan vasitəsilə bu kripto bankomatlardan öz elektron ə, pullarınızı nağdlaşdıra bilərsiniz biləsiniz. Göründüyü kimi gəlir əldə etmək üçün bu sahəni yaxşı bilmək lazımdır. Əks halda milyonçu olmağı arzulayarkən əlinizdə olan pulları da itirərsiz.